Hər il kütləvi informasiya vasitələrinə dövlət büdcəsində maliyyə yardımı ayrılır. Xural qəzetinin baş redaktoru Əvəz Zeynalı hesab edir ki, bu vəsait ədalətli şəkildə kütləvi informasiya vasitələrinə ayrılmır. Kütləvi informasiya vasitələrinə ayrılan dövlət dəstəyi istiqan edirmi? Kütləvi informasiya vasitələrinə ayrılan dövlət dəstəyi kütləvi informasiya vasitələrinə ayrılmır ki, o müstəqil media ayrılmır ki, o hakimiyyətin müəyyən bir şəbəkəsinə ayrılır. O şəbəkə də öz aralarında o pulu bölüşdürür. O pulun müstəqil və peşəkar media aidiyyatı yoxdur. Peşəkar və müstəqil media necə öz redaksiyalarını saxlaya bilirlər, hansı yollarla öz fəaliyyətlərini bərpa edirlər? O haqda Azərbaycan dövlətinin mətbuat siyasətini idarə edən adamlar düşünməlidirlər və fikir bildirməlidirlər. Aparılan siyasətin nəticəsində ölkədə bir dənə müstəqil və peşəkar media orqanı qalmayıb. Qəzetlər bağlanıb, saytlar ciddi nəzarətdə. O baxımdan da Azərbaycanda müstəqil medianın inkişafı üçün heç bir zəmin yoxdur. İndi müəyyən insanların və müəyyən şəxslərin, peşəkar şəxslərin öhdəsində qalıb Azərbaycan mediası. Müəyyən dərəcədə öz hesabına çalışan, müəyyən dərəcədə öz imkanlarından nəsə eləmək istəyən jurnalistlərin, xırda saytların və blogerlərin hesabına. Yəni, Azərbaycan mediasına ayrılan pul kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fonduna ayrılır. O fond da o pulu iqtidar yönlü qəzetlərin 30-32 qəzetinin arasında bölüşdürür. Yəni, ondan da başqa bir iş yoxdur. Ona görə də Azərbaycan mediasının vəziyyəti indi hər zaman olduğundan daha acınacaqlı və betər gündədir. Və sizcə bu nə vaxta qədər belə davam edəcək? Necə ki, dövlət siyasəti dəyişməyib, dövlətin mətbuatda baxışı dəyişməyib, media müstəqilləşməyib, müstəqil medianın imkanları artırılmayıb, bu beləcəndə davam edəcək. Yəni, biz əgər tam peşəkar və tam müstəqil media qururuqsa, o zaman medianın bütün dizaynı yenidən dəyişməlidir. Yəni, həm biz bunu dəfələrlə demişik, həm Mətbuat Şurası, həm KİVDF-i indiki, hazırki statusu ilə əsla qənaət bəxş deyil. Onların hər ikisi ya buraxılmalı, ya yenidən tərtib olunmalıdır və peşəkar və müstəqil medianın önü açılmalıdır. Bunun üçün də Azərbaycanda dövlət başçısının, prezidentin siyasi iradəsi lazımdır. Yəni, prezidentin İlham Əliyevin siyasi iradəsi olmadan Azərbaycan mediasının müstəqilliyini və peşəkarlığını bizim istədiyimiz səviyyə gətirmək çox çətin olacaq. Yəni, müəyyən adamlar var, müəyyən bayaq dediyim kimi, o partizan savaşını eləyən adamlar var. O partizan savaşının da sonu ya qəbirdir, ya da Sibirdir. Yəni, ya adamı həbs edirlər, ya qəzeti bağlayırlar, ya saytını bağlayırlar, ya elə bir vəzifə salırlar ki, o vəzifədən çıxmaq mümkün olmur. Ona görə də birbaşa siyasi iradə lazımdır.